Onlar öz həyatlarını çətin və şərəfli peşəyə həsr ediblər. Cəmiyyətimizin fəal üzvləri iqtisadiyyatımızda isə böyük rola malikdirlər. Azərbaycanı təmsil edərək dünyanın ən güclü mütəxəssislərinə də çevriliblər. 25 iyun tarixi də onların peşə bayramıdır. Bu dəfə bu çətin peşə sahiblərini əməkdaşlarımız Sərvər Abdullayevin qələmi və İsmail Eyvazinin obyektivindən tanımağa dəvət edirik. Bayraq dorağacından asıldısa, deməli səhər saat 8-dir. Bu isə dənizçilərin hər gününün başlanmasının simvoludur. Onlar haqqında çox söz deyirlər. Mərd, vətənpərvər, sözünün əri. Hətta Yunan filosoflarından biri də məhz bu peşə sahiblərini fərqləndirmək üçün insanları iki yerə ayırıb. Dənizçilər və dənizçi olmayanlar. Bəli, düz başa düşdünüz. Bugün məhz dənizçilərin günüdür. Və biz də Azərbaycan Xəzər Dəniz Gəmiçiliyinin Şahdağ Təchizat Gəmisinə gələrək bu peşəkar insanların bir günü ilə sizi tanış etmək istəyirik. Girişdə bizi növbətçi matros qarşılayır. Elə həmin dəqiqə anlayırıq ki, gəmiyə daxil olmaq elə də asan məsələ deyilmiş. Əvvəlcə bütün təlimatlar bizə detallı izah olunur, qeydiyyata alınır və imzalayırıq. Artıq gəmiyə daxil olmaq olar. Peşəkar heyəti olan gəminin kapitanı da əsl peşəkar olmalıdır. Şahdağ gəmisində bu məsuliyyətli vəzifə Zaur Novruzovun çiyinlərindədir. Dənizdən pis insanlar gələ bilməz, dövlətə sadiq olub. Biz dənizçilər, biz könüllü səfirlərik. Hansı bir ölkəyə gitsək, tək bir sənəddir ki, orada biz Azərbaycan bayrağını təmsil edirik. Azərbaycan dənizçiləri bugün dünyanın bütün ölkəsində sözün deyib mühürünü vurmuşdur. Əgər bizim dənizçilərimiz zəif olsaydı, bizi heç kim qəbul edəməzdi. Amma bugün hansı portdasa, biz xarici ölkələrdə olanda Azərbaycan dənizçilərinin şücaətindən danışırlar, onların cəsurluğundan danışırlar. Dəniz səhlənkarlığı ümumiyyətlə sevmir. Əbəs yerə deməyiblər ki, tənbəl dənizçi bir səfərlik yolçudur. Ona görə də onlar gəmisi və daşıdığı yükə namusu kimi yanaşırlar. Heyət hər gün işə başlamazdan əvvəl onlara müvafiq təlimatla bağlı ətraflı məlumat verilir və daha sonra isə təhlükəsizlik qaydaları ilə bağlı bir daha xatırlatma edilir və ondan sonra hər kəs öz işinin icrasına başlayır və onu da deyim ki, bu gəminin heyəti 18 nəfərdən ibarətdir. Yaranmasından 162 il ötən Azərbaycan Xəzər Dəniz Gəmiçiliyi bugün ən müasir standartlara uyğunlaşdırılıb. Ölkə dənizçiləri dünyanın ən ixtisaslı dənizçilərindən hesab olunur. 1981-ci ildən donanmada çalışan böyük mexanik Qüdrət Ağamaliyev belə müasir gəmidə çalışdığı üçün ayrıca sevinclidir. Biz işlədiyimiz gəmilərdə beləncənə müasir avadanlıqlar olmuyor. Biz bütün mexanizmləri kompüter vasitəsilə idarə edir, onların parametrlərinə nəzarət edirik. Buradan, yəni ki, yük əməliyyatlarını aparmaq mümkündür. Maşın şöbəsində çıxan hər hansı bir qəza siqnalları öz bu kompüterdə öz əksini tapır. Biz də həmin qəza siqnallarını aradan qaldırırıq. Azərbaycan Xəzər Dəniz Gəmiçiliyi Xəzər Dənizində, eləcə də Qara və Aralıq Dənizi özəsində müxtəlif növ yüklərin daşınması ilə məşğul olur. Əsas təyinatı neft-qaz platformalarının təchizatı olsa da, Şahdağ və bu qəbildən olan digər gəmilər seismik və tədqiqat işləri, sualtı əməliyyatlara dəstək və eləcə də dəniz səthinin neft və neft məhsullarından təmizlənməsi kimi əməliyyatları da məharətlə həyata keçirə bilir. Bu müqəddəs və çətin işdə dənizçilərə kalorili qidalar da lazımdır. Şahdağ gəmisində bu məsuliyyətli işin öhdəsindən aşbaz Raziyə xanım məharətlə gəlir. Danışmaqla arası olmasa da onun bişirdiyi yeməklərə söz ola bilməz deyir gəmi heyəti. Komandirin baş köməkçisi tərəfindən menyu tərtib edilir. Hər gün başqa-başqa yeməklər pişirib onlara yedizdiririk. Ana kimi, bacı kimi mən onların qulluğunda özümü yadu hiss eləmirəm. Doğmalar kimi, öz doğmalarımız kimi hamımız bir yerdə bayramları qeyd eləmişik. Bu
Bugün Azərbaycan Xəzər Dəniz Gəmiçiliyi Qapalı Səhmdar Cəmiyyəti dəniz nəqliyyatı sahəsində fəaliyyət göstərən donanmaları bir yumruq ətrafında birləşdirərək bu qürur dolu tarixi yazmaqda davam edir. Prezident İlham Əliyevin müvafiq sərəncamı ilə 2014-cü ildən 25 iyun Azərbaycanda Dənizçi Günü elan edilib. Gününüz mübarək, üfüqünüz aydın olsun, əziz dənizçilər. Sərvər Abdullayev, İsmail Eyvazi, İTV Xəbər. Biz də dənizçilərimizi təbrik edirik və bu məsuliyyətli işdə onlara hər zaman uğurlar arzu edirik.